Sənətkar dünya mükəmməl olmadığı üçün mövcuddur. Bu fikirlər kamerasıyla həqiqət axtarışına çıxan 20-ci əsr Rus, eləcə də dünya kinematografiyasının görkəmli nümayəndələrindən biri Andrei Tarkovskiya məxsusdur. O, poetik kino rejissoru kimi ağla deyil, duyğulara xitab edən üslub yaradıb. Filmlərində parçalanmış insan ruhunu təhlil edib, qəribə yuxular, gizli xatirələr, uşaqlıq illəri kimi mövzulara toxunub. Andrei Arseniyeviç Tarkovski 1932-ci ildə dünyaya göz açıb. Uşaq ikən yaşadığı ailə sarsıntıları, yoxsulluq, şair atasının onları tərk edərək müharibəyə yollanması yaddaşında dərin iz qoyub. Bütün bunlar, xüsusən anasının fədakarlıqları onun güzgü filmində əksini tapıb. Gənc Tarkovski Kinematografiya İnstitutunda təhsil aldığı illərdə qərb ədəbiyyatı, musiqisi ilə tanış olaraq Bergman, Bresson və Kurosawa kimi rejissorların bənzərsiz işlərini izləyib. Əgər həyatın mənası ruhumuzu zənginləşdirməkdirsə, bu yolda ən böyük köməkçimiz incəsənətdir, deyən sənətkar filmlərində təbiəti ayrılıqda obraz olaraq rəssam, fotoqraf gözü ilə təqdim edib. O, həm bəşəriyyətin başına gələn faciələri, müharibələri pisləyib, həm də ümidini itirməyərək insanlara təsəlli verib. Tarkovski eyni zamanda ekran əsərləri ilə elmi-bəşəri suallara cavab tapmağa çalışan filosofdur. Stalker, Solaris məhz belə ekran əsərlərindəndir. Kamerasını uzaqlaşdığımız hisslərimizə yönəldən sənətkar filmlərini inanc, iman, ailə, vətən, tanrı, eşq kimi metafizik mövzularla zənginləşdirib. Rejissor bizi faydasız hesab etdiyimiz səslərə qulaq verməyə çağırıb. 1979-cu ildə İtaliyaya səyahətindən sonra Tarkovski bir daha vətəninə qayıtmayıb. İsveçrədə yaşadığı illərdə son filmi Qurban verməni də tamamlayaraq 54 yaşında həyata gözlərini əbədi yumub. Nəzrin Əzizli Ceyhun Vaqifoğlu, Mədəniyyət Xəbərləri.